Gəncə şəhər baş polis idarəsində əməkdaşları Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən qəbul edilən xüsusi karantin rejiminə əməl etməyən şəxslərə qarşı tədbirləri davam etdirirlər. Əvvəlki günlərdən fərqli olaraq artıq əksər şəhər sakinlərinin rejimin tələblərinə əməl etdiyi müşahidə olunub. Gəncədə polis əməkdaşları gücləndirilmiş iş rejimində çalışırlar. Əsas hədəf isə karantin qaydalarının tələblərinə əməl etməyən hərəkət iştirakçılarını müəyyən etməkdir. Polis əməkdaşları bu tələblərin vətəndaşların sağlamlığının qorunması və virusun törədə biləcəyi digər fəsadların qarşısını almaq məqsədilə tədbiq edildiyini diqqətə çatdırıblar. Bundan başqa baş idarə əməkdaşları şəhər ərazisində qrup halında gəzən sakinlərlə də maarifləndirici söhbət aparıblar. Virusun yaxın məsafəli ünsiyyət zamanı yoluxma riskinin daha yüksək olduğu vurğulanıb. Əhaliyə mümkün qədər evdən çıxmamaq, zəruri hallarda çıxıldıqda isə tibbi maska, spirt və əlcəkdən istifadə edilməsi tövsiyə olunub. Sevindirici haldır ki, əvvəlki günlərdən fərqli olaraq indi şəhər sakinləri daha çox evdə qalmağa üstünlük verirlər. Ümumilikdə bu günədək Gəncə şəhərində karantin rejiminin tələblərini pozduğu üçün 531 şəxsə müxtəlif məbləğlərdə cərimə protokolu yazılıb. 9 şəxs isə inzibati qaydada həbs edilib. Hər zaman yoluxa bilərsiniz. Bundan da ailənizin, evlatlarınızın həyatını təhlükə altına qoyursunuz. Xahiş edirəm hər birinizdən belə vəziyyətə yol verməyin. Çalışın maskadan istifadə edin. Beləliklə özünüzü qoruyursunuz, evlatlarınızı qoruyursunuz. Allah dövlətimizi qorusun. Bu bəlanı bizim üstümüzdən götürsün. Biz hər şeyə hazırıq bu yaşda. Polislərimizə, həkimlərimizə öz minnətdarlığımızı bildiririk. Siz ki çöldə bu əziyyəti çəkirsiniz, biz evdə narahat deyilik, heç nədən çətinliyimiz yoxdur. Bugünkü gündə bu polis əməkdaşlarımız gecəni gündüzü çöldədirlər. Həkimlərimiz, bacılarımız xəstələrlə 24 saat məşğul olurlar. Bizim vətəndaş kimi borcumuz da odur ki, dövlətimizin verdiyi qanunlara riayət eləyək və bu qanunlarla da hamımız həmrəy olaq.